ölkədə və dünyada baş verən ən son xəbərlər Xəbər Portalı Xəbər kanalınızda. Zəhmət olmasa kanala abunə olun və videonu bəyənin. Ukraynanın paytaxtı Kiyevdə bu gecə yaşananlardan sonra mövqeyimiz dəyişib. Yeni gündən bildirir ki, Ukrayna Prezidenti aparatının sədrinə müşaviri Mikhail Podolyak Rusiya ilə danışıqlarda Kiyevin tutacağı mövqedən bəhs edərkən belə deyib. Danışıqlar prosesində mövqeyimiz tam fərqli olacaq. Ukraynanın diktə edəcəyi şərtlər və mövqelər olacaq. Bundan sonra nələrin olacağını biz şərtləndirəcək. Bitti, bu qədər. Son günlərdəki hadisələrdən, xüsusilə də bu gecə baş verənlərdən sonra kimin kim olduğu, kimin hansı gücə malik olduğu aydınlaşdı, Mikhail Podolyak deyib.